izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Qazaxın 7 kəndinin Azərbaycana qaytarılması sazişin əsas bəndlərindən biridir. Türkiye Prezidenti də şəxsən bildirib ki, həmin kəndlər Azərbaycan ərazisidir və geri qaytarılmalıdır. Bu sözləri redaktor.az açıqlamasında Qabil Hüseynli bildirib. O deyib ki, həmin ərazilər yüksək strateji əhəmiyyətə malikdir. Oradan böyük bir yol keçir. Həmin yol da 7 kənd də geri qaytarılacaq. Qazaxın 7 kəndi Laçın üçün müəyyən olunmuş zamanda geri qaytarılmalıdır. Ermənilər aranı qatmağa çalışırlar. Bu səbəbdən daha ehmalca hərəkət edirik. Onsuz da 7 kənddə nə erməni yaşayır, nə azərbaycanlı. Ermənilər oralı xarabalığa çeviriblər. Əsas mesajımız ondan ibarətdir ki, münaqişənin həlli üçün siyasi prosesə ehtiyac var. APA-nın xəbərinə görə bunu NATO-nun baş katibi Jens Stoltenberg bugün baş tutan NATO ölkələrinin xarici işlər nazirlərinin başçılarının virtual konferansından sonra keçirilən mətbuat konferansında Dağlıq Qarabağla bağlı verilən suala cavabında deyib. Biz döyüşün və şiddətin qarşısını almalıyıq. Əlbəttə ki, biz Dağlıq Qarabağda və onun ətrafında hərbi əməliyyatların dayandırılmasını alqışlayırıq. Bu bizim əsas mesajımızdır. Azərbaycan və Ermənistan hər iki ölkə NATO-nun partnyorlarıdır. Lakin bildiyimiz kimi, NATO bu münaqişənin bir hissəsi deyil, tərəfi deyil. Jens Stoltenberg əlavə edib. Kreml Azərbaycan Prezidenti İlham Əliyevin Qarabağdakı yeni dəhlizlə bağlı açıqlamasını şərh etmir. Lakin ümumilikdə nəqliyyat məsələləri Rusiya və Azərbaycan başçılarının gündəmindədir. Oxu24.com xəbər verir ki, bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Məsələ ilə əlaqədar olaraq müvafiq suala cavabda Peskov belə deyib. Xüsusi olaraq bu mövzuya şərh verməyəcəm. Bundan əvvəl Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciətində Naxçıvanı Azərbaycanın qərb hissəsi ilə birləşdirən bir dəhliz yaratmağı təklif etdiyini söyləyib. Onun sözlərinə görə, Rusiya və Türkiyə prezidentləri Vladimir Putin və Tayyip Erdoğan fikrə müsbət reaksiya göstəriblər. Artıq son dövrlərdə ölkəmizdə koronavirusa yoluxma hallarının sürətlə artması ciddi narahatlıq doğurur və rəqəmlər kifayət qədər ciddidir. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Komitə sədri vurğulayıb ki, ciddi tədbirlər görünməsə vəziyyət daha da gərginləşə və çətin durum yarana bilər. Hamı bilir ki, maska taxmaq lazımdır. Hamı bilir ki, gigiyena qaydalarına riayət etmək lazımdır. Ara məsafəsi saxlamaq lazımdır. Amma əməl etmir. İstənilən halda hökumət sərtləşdirilmiş addımlara getməlidir. Ən azı 2 həftəlik sərt karantin təmin olunmalıdır ki, vəziyyət normallaşsın. Təmasları azaltmasaq nəyəsə nail olmaq çətindir. 65 yaşdan yuxarı insanların evdən çıxmasına ən azı 2 həftəlik qadağa qoyulmalıdır. Çünki onların küçəyə çıxması həyatları üçün daha da təhlükəlidir. Bütövlükdə hesab edirəm ki, yenə sərt rejimə keçməliyik. Başqa yol yoxdur. Düşmüş hesab olunan hərbi qulluqçularımızın taleyinin müəyyən edilməsi üçün Beynəlxalq Qırmızı Xaç Komitəsi və Rusiya Federasiyası Sülhməramlı Qüvvələrinin komandanlığı ilə təmaslar davam etdirilir. Yeni Sabah.az xəbər verir ki, bu barədə Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatında bildirilir. Məlumatda qeyd olunur ki, vətəndaşlara müraciət etmələri üçün Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının human.gov.az rəsmi internet səhifəsi 012-405-7161 telefon əlaqə və 012-8160 qaynar xətt nömrələri fəaliyyət göstərir.
Dinistir yanındakı silah-sursat anbarları üzərində Rusiya hərbiçilərinin nəzarətinə son qoyulması ciddi insidentlərə səbəb ola bilər. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ölkələri Xarici İşlər Nazirləri Başçıları Şurasının iclasının yekunlarına dair mətbuat konferansında bildirib. O, Rusiya sülh məramlarının Moldova və Ukraynada olduğu kimi ATƏT-in təsdiqlədiyi 5+2 qrupunun qərarına müvafiq olaraq münaqişə zonasında olduğunu xatırladı. Onlar hər şeydən öncə bu regionda sabitliyin dəstəklənməsi vəzifəsini yerinə yetirirlər. Hansı ki, bu orada qanlı münaqişənin hansısa yeni partlayışı olmaması üçün prinsipial dərəcədə vacibdir. Lavrov Kalbasandakı silah-sursat anbarlarını mühafizə edən 2-ci Rusiya hərbiçiləri qrupunun, Birləşmiş Qoşunlar qrupunun olduğunu da xatırladı. Bu anbarlar elə vəziyyətdədir ki, onların üzərinə nəzarətin dayandırılması çox ciddi insidentlərə səbəb ola bilər. Türkiyə ordusunun Azərbaycana gəlməsi elə məsələdir ki, onu ancaq müsbət qiymətləndirmək mümkündür. Çünki bu qardaş ölkədir, biz bir xalqıq, yəni Qarabağ həm də Türkiyənin problemidir. Necə ki, Türkiyənin problemi həm də bizim problemimizdir. Azərbaycan və Türkiyənin bir-birindən ayrı dərdi yoxdur. Dərdimiz, qələbəmiz və problemimiz də eynidir. Yeni Sabah.az xəbər verir ki, bunu Laçın alayının keçmiş komandiri Arif Paşayev deyib. Onun fikrincə, məhz problemlərin eyniliyi Türkiyə ordusunun Azərbaycanda olmasını şərtləndirir. Həm də Azərbaycan təkcə Ermənistanla savaşmır. Azərbaycana qarşı olan ölkələr artıq təsdifatlaşıb. Yəni Ermənistana həm aşkar, həm də gizli köməklik edirlər. Bəzən iqtisadi, bəzənsə də hərbi dəstək göstərirlər. Hesab edirəm ki, biz yalnız Ermənistana qarşı savaşmadığımız üçün Azərbaycana qarşı erməni koalisiyası qurulub. Belə olan təqdirdə Türkiyənin burada olması çox vacibdir. Arif Paşayev deyib ki, Qarabağda təkcə Azərbaycanın deyil, bütövlükdə Türk dünyası problemi həll edilir. Bu, təkcə Azərbaycanlı türklərin məsələsi deyil. Azərbaycan elə coğrafi mövqedə yerləşir ki, indi burada bütövlükdə türk dövlətinin maraqlarına uyğun proseslər gedir. O baxımdan Qarabağ həm də Türkiyənin problemidir. Məsələyə bir qədər dərin, məntiqi və şüurlu formada yanaşılsa, bu həm də Qırğızıstanın, Türkmənistanın, Qazaxıstanın, Özbəkistanın problemidir. Bu bütövlükdə türk dünyasının problemidir. Odur ki, Türkiyənin burada olması lazımdır. Digər türk dövlətləri olan qardaşlarımız da bu problemin ancaq bizə məxsus olmadığını dərk etməlidirlər. Rusiya Dağlıq Qarabağ hərbi əsirlərin və həlak olanların meyitlərinin mübadiləsinin qəsdən gecikdirilməsi məsələsini müşahidə etmir. Ancaq prosesin irəliləməsi üçün obyektiv çətinliklər var. Ox24.com TASA istinadla xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov onlayn mətbuat konferansında deyib. Hərbi əsirlərin və həlak olanların meyitlərinin dəyişdirilməsi prosesini ləngitmək üçün qəsdən atılan addımlardan danışmaq çətindir. Biz bunu görmürük. Ancaq obyektiv çətinliklərin olması həqiqətdir. Ümid edirəm bu tezliyi həllini tapacaq deyə Lavrov bildirib. Əfqanistanda Rusiya diplomatik missiyasının avtomobili partladılıb. Ox24.com-un Rusiya Xarici İşlər Nazirliyinə istinadən verdiyi məlumata görə, paytaxt Kabulda Rusiya səfirliyinin yaxınlığında diplomatik missiyanın avtomobili Kustari Sula düzəldilmiş partlayıcı qurğu ilə partladılıb. Nəticədə avtomobildə olan diplomatik missiyanın əməkdaşları yüngül beyin silkələnməsi travması alıblar. İlkin məlumata görə, hədəf diplomatik missiyanın avtomobilin qarşısında gedən Əfqanistan Milli Təhlükəsizlik Qüvvələrinin pikap tipli maşını olub. Lakin bununla belə, Rusiya diplomatlarının terror hücumuna məruz qaldığı istisna olunmur. Rusiya tərəfi Əfqanistandan insidenti dəqiq araşdırmağı və səfirlik əməkdaşlarının təhlükəsinin təmin olunması üçün tədbirlərin görülməsini tələb edir.
Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olmuş qəhrəmanlarımızın ailələri və bu döyüşlərdə sağlamlığını itirmiş insanlarımız Cənab Prezidentin tapşırığına uyğun olaraq hərtərəfli sosial təminat sistemi ilə əhatə olunublar. Big.az xəbər verir ki, bu barədə Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov məlumat verib. Onun sözlərinə görə, bəzi sosial şəbəkə istifadəçilərinin şəhid ailələri və müharibə əlillərinin yalnız təqaüdlə təmin edildiyi barədə fikirləri isə məlumatsızlıqdan irəli gəlir. Onlar digər sosial ödənişlərlə və sosial proqramlarla da təmin olunur. Şəhidin vərəsələrinə sığorta ödənişi verilir. Müharibə əlillərinə sığorta ödənişi 1-ci dərəcə əlilliyi olan şəxslərə 8800 manat, 2-ci dərəcə əlilliyi olan şəxslərə 6600 manat, 3-cü dərəcə əlilliyi olan şəxslərə 4400 manat ödənilir. Əlavə olaraq şəhid ailəsi üzvlərinə və müharibə əlillərinə əmək stajından asılı olaraq pensiya və müavinət ödənilir. Onların əmək pensiyasının sığorta hissəsinə əlavə ödənilir. Prezidentin aylıq təqaüdü ödənilir. Şəhid ailələrinin üzvlərinin və müharibə əlillərinin övladları və özləri təhsil haqqı ödəməkdən azad olunur. Protez və reabilitasiya vasitələri ilə pulsuz təmin olunurlar. Sanator kurort müalicəsi üçün ildə bir dəfə pulsuz göndərişlərlə təmin olunurlar. Aktiv məşğulluq proqramlarında özünə məşğulluq, ödənişli ictimai işlər və s. onlara üstünlük verilir. Onların məşğulluğunun təmin edilməsi üçün bütün işə götürənlər üçün məcburi kvota müəyyən edilib. Şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün vergi, əmək qanunvericiliyində və s. üçün bir sıra güzəşlər də nəzərdə tutulub. Ən önəmlisi isə mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyac olan şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə mənzillər və fərdi evlər, habelə müharibə əlillərinə avtomobillər dövlət tərəfindən təqdim edilir. İndiyə də bu kateqoriyadan olan şəxslərə 9000-ə yaxın mənzil və fərdi ev, habelə 7000-ə dək avtomobil verilmişdi. Bu proqram hazırda uğurla davam etdirilir. Beləliklə şəhid ailələri və müharibə əlilləri mənzil və avtomobil təminatı, habelə bir dəfəli sığorta ödənişi ilə yanaşı orta hesabla aylıq əsasda 700 manat sosial ödəniş alırlar. Bu ödənişlərin daha da təkmilləşdirilməsi, onların sosial müdafiəsinin daha da yaxşılaşdırılması istiqamətində mütəmadi iş aparılır. Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibəti ilə Bakıda hərbi parad keçiriləcək. Big.az xəbər verir ki, hərbi mənbələrdən Modernaza verilən məlumata görə paradın dekabrın 10-da Azadlıq Meydanında keçiriləcəyi planlaşdırılıb. Ehtiyatda olan polkovnik, hərbi ekspert Şair Ramaldonov məsələ ilə bağlı Modernaza danışıb. O, paradın tarixi barədə hələlik məlumatsız olduğunu deyib. Hazırda Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti parada hazırlaşır. Gündəlik məşqlər gedir. Paradda iştirak edəcək silahlı qüvvələrin üzvləri bəllidir. Cənab Ali Başkomandan hələ Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə Bakıda təntənəli hərbi parad keçirilən zaman qələbə paradını anonsunu vermişdi və bildirmişdi ki, Azadlıq meydanına qələbə bayrağı gətirəcək. Ona görə də parad mütləq olacaq, amma dəqiq hansı gündə olacaq, bunu rəsmi qurumlar açıqlayacaqlar. Polkovnik vətən müharibəsində Ermənistanın hərbi qənimət kimi ələ keçirilən müxtəlif adlı texnikanın hərbi paradda nümayiş olunacağını istisna etməyib. Paradda texnika nümayişi olacaq, amma hansı texnikadan neçə ədəd nümayiş etdiriləcək, bunu deyə bilmərəm. Sadəcə onu deyə bilərəm ki, bu parad möhtəşəmliyi ilə seçiləcək, bu paradda çatacaq parad olmayacaq.